Rekordu var. Demə bizdə nədir məsələ? Gəldim. Run multiplayer qoydum bir dənə bura və bir dənə də bura one player qoydum. Dedim ki, istifadəçi multiplayeri seçəndə 2 dənə seçim edilir. Düzdür? 2 dəfə seçimi, 2 dənə seçim edilir və burada bir situasiya var ki, baxın, burada seçim edildikdən sonra baxın, bu nə baş verir? Select box run one player yazmışam da bura düzdür mü? Və run yox burada run multiplayer yazmışam. Burada run one player yazmışam. One player'in içərisində indi iki dənə belə deyim də iki situasiya gedəcək. Bu iki situasiya nədir? Gəlin bundan danışaq. Deməli ilk olaraq nə baş verməlidir? Mənim bir oyunçulu sistemi bu cür işləyir. Okay? Burada isə tək oyunçulu sistemdir. Tək oyunçulu sistemdə bir dəfə kompüter gediş eləməlidir, amma hal-hazırda tək oyunçulu sistemdə həmişə kompüter gediş eləyir, düzdür? Amma bir dəfə kompüter gediş eləməlidir, bir dəfə userim gediş eləməlidir, yəni insan gediş eləməlidir, doğrudur? Bəl-bəl. Okey. İndi mən bunun üçün aşağıda və aşağı əslində aşağıda da eləyə bilərəm bunu, burada da eləyə bilərəm, amma mən aşağıda eləyəcəm bunu ki, elə bir dənə kompüter public deməli computer void Select index kimi bir funksiyada yazacağız. Select. yəni səbirli olun. Select index kimi deyəndə ki, biz bir metod yazacağıq da bu computerin Yo, gedişi. yani orada yazırdık ki error olsun, olmasın, empty olsun, olmasın. Onu indeleyeceğiz. Yoksa yok. Səbirli olun. Elə yazılanları istifadə edəcəyik bu arada. Okey. Nə? Aha. Sonra bir dənə computer, bir dənə də human. Okey. Və computer nəyir? One player-də məsələ bu yerdədir ki, control X. Beyhəsində yazmışdı Z, sonra sildiz. Bilirəm yazmışdım. Əslində mənim fikrim biz nə idi? Mənim fikrim bu idi ki, gələn bura bir dənə burada while true yazam. True. Sonra while true-un içərisində əməliyyatları aparam. Prosto sonradan fikrimi dəyişdim. Dedim rekursiv funksiyalar yazım. Bir-birini çağıran funksiyalar. Deməli nədir? Computer neyini? Computer bu işi görür. Deməli bir dənə random indeks çıxardır. Select indeks eləyir. Select indeksə görə gəlir create board eləyir. Create board eləyən, daha doğrusu ekranı clear eləyir. Bu clear-i niyə bura qoymuşam? Bir də indi ona baxım. Randomsa select index. Select index hardadır? Select index. Select index burada sadəcə bir dəqiqə bura baxaq. Görək nə iş görür. Tak, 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 tak. Bunları seçir. Okey. Əslində clear-in bura ehtiyacı yoxdur. Clear ən başda olmalıdır. Onda belə çıxır burada. Ki, ən başda təmizləsin. Təmizləsin. Və neynəsin elementlərə seçimləri eləyib create board eləsin. Deməli onda bunu keçirdir bura. Clear elədi, random index seçdi, random index seçdi, select index elədi. Select index eləyəndən sonra isə baxın, select index eləyəndən sonra məndən create board komandasını çağırmamı istəyir. Create board eləyəndən sonra da belə bir şey olur. Baxaq. Deməli neynədik? Burada one player yox, computer. Computerdən seçim yox, computer. Computerdən seçim etməyimi istədim. One player-də düzdür. Neçə dəfə player oyun neçə dəfə oldu? 2 dəfə. Run elədim. Start. Bir dənə bura. Nə deyir bu? Okey, bir dənə bura random olaraq element seçdi. Random olaraq element seçəndən sonra bunun işi nə olmalıdır? Bunun işi bundan ibarət olmalıdır ki, artıq insanı çağırmalıdır. Yəni insanı seçim etməsi üçün insana şey verməlidir, necə deyim, izin verməlidir. Bunun üçün də insanın seçimi budur. Baxın, insan necə seçirdi? Bir dənə ilk olaraq create clear eləyir. Clear eləyəndən sonra create board eləyir, select box eləyir. İndi burada select box indi birazdan dəyişəcək. Deməli nə edəcəm? Gəldim, run elədim. Burada computer seçir, insanı çağırır. Yəni nə yazır bura? Tamam. Tamam. Okay, run. Baxın, X-i seçib, amma hələ də seçim X-dadır. İndi prosto mən bir dənə dama seçim. 3. Baxın, burada 2 dənə seçim oldu. Biri mən elədim, biri kompüter elədi. Fikir verdiniz?
Aa, eyni anda olur. Görürsünüz. Sonra 5. Okey. Görürsünüz. Bu necə baş verir? Deməli, məni Burada iflə nəsə eləməlisiniz ki, sıra-sıra Aha. öbeyle olsun. Elə bir bu bir dənə seçim eləyir. Bu bir dənə seçim eləyir. Seçim eləyəndən sonra kompüteri çağırır. Kompüteri çağırır, kompüter seçim eləyir. Kompüter Bence seçim. kompüterin içinde human çağırdığımız için kişi de eyni anda olur. Yo, zaten belə olması normaldı da. Niyə siz burada yanlış olan nədir? Baxın, X seçim elədi. Düzdür. İndi bu X seçim eləyəndən sonra prosto oya olmalı. Baxın, mən bir dənə seçim yazıram. Tutaq ki, ikinci damaya. İkinci damaya mən yazandan sonra mənim arxamca kompüter seçir. Normaldır da bunlar. Mən elə bildim ki, mən yazacağım. Sonra o Yazırdı. kompüt şey Yazırdı bildim bildim. kompüter seçir. Aydın değil mi? Okey, məsəl üçün mən üçüncü damanı seçdim. Kompüterdə əvvəli seçdi. Fikir verirsiniz. Mən dördüncü damanı seçdim. Kompüterdə axırı seçdi. Oyun bitib. X oyuncusu. İndi bir dənə belə bir şey burada. Burada indi bir məsələ nədir? X oyuncusu oyunu qazanıb deyir. Amma X oyuncusu əslində qazanmayıb. Bunun da səbəbi nədir? Kompüter oyun. Baxın. Bu Kompüter. necə elədiniz gəldi o söz? Bir dənə də seçim elədim. Çünki orada Ha. yoxlama yox idi, ona görə idi. Başa düşdünüz? Ben. Eşitdiniz mi? İndi burada bir dənə bir şey var. Kompüter seçim eləyəndən sonra baxın, kompüter bura qədər seçim eləyir. Okey. Kompüter bura qədər seçim eləyir. Kompüter bura qədər seçim eləyəndən sonra kompüter bir dəqiqə. One run one player. Run one player. Human'ı yazdı. Human'ı yazdıqdan sonra select box. Deməli bir dəqiqə. Bunların birinin içində nəsə var. Aha. Bu heç. Bu create board-dur. Bu nədir? Select box. Select box kompüteri haradasa çağırmır ki. Mən baxa. Görək nə deyir burada. Yox, indeksi seçir burada. İndeksi seçir. Deməli, burada bir dənə bir nüansı eləməliyik ki, yəni select index var da burada. Select index. Fikir verirsiniz, select index. Bura indi belə bir şey eləyəcək. Kompüter seçim elədi. Deməli, baxın, random index seçildi. X oyuncusu seçim elədi. Düzdür. Bir dənə bura baxın. X oyuncusu seçim eləyib. Hələ də X oyuncusu seçim eləyin deyir. Aydındır. Başa düşdünüz. Bəli, değişmiş. Sonra aha, sonra select index verir. Select indeksi hardadır? Select index. Select indekste görək nə iş görür? Select indekste sadəcə həmin o damaya damanı seçir və damanı seçdikdən sonra X-i qoyur və yoluna davam edir. Tamam? Bakın, oyuncunu değişmirlər. Select indeksten sonra nə baş verir burada? Select indeksten sonra create board gəlir. Ama create board gəldikdən sonra yəni burada belə olmalıdır. Burada oyuncu dəyişikliyi baş verməlidir. Yəni nə? Bunun kimi bir dənə oyuncu dəyişikliyi. Yəni select index olduqdan sonra oyuncu Orada dəyişikliyi da baş hemen bəli. verir. Okey. Yəni run eləyək. Nədir? Bax, ilk o oyuncusuna məndən seçim etməyimi istəyir. Yazıram. Deməli 1. Baxın. İndi yenə o oyuncusuna məndən seçim etməyimi istəyir. Baxın. Okey. Sonra məndən bir dənə də 3-ə yazmağımı istəyir. Mən daha doğrusu 4 5-ə yazıram. Okey. Sonra mən bir dənə hara yazıram? Deməli O-ya yazıram. 1 2. Mən O oyunçusuyam da, hə. Baxın indi mən O Bəli. yazacağam, görək nə göstərəcək. Deməli 8. 8. Baxın O oyunçusu. Oyunu Aa. O oyunçusu qalib gəldi. Baxın mən oyunu unutdum. Fikir verdiniz? Aydındır Bir mən. dənə onu yazmaqla da göstərdi, yoxsa necə? Yəni Əslində xeyr. Mən burada mən nə baş neylədim? Gəlin onu deyim. Mən çünki burada bayaq gərək artıq yazaydınız ki, göstərərdi. xeyir. Niyə artıq yaz? Nəyi artıq yazardım? Mən onu anlamadım. Məsəl üçün Udmuşdu. Bir dənə də yazdız, ondan sonra göstərdi ki, məsələn, X oyunçu qalibdir. Yox, hə də bu o çünki oyunçunu dəyişmirdim axı. Bu idi da bunu eləyən. Aydındır. Onu eləyə bilmiyordum. Okey. Bakın bunun içerisi, indi bir dən bura baxın. Bunun içerisi yuxarıdakı içerisiyle birebir eynidir. Bakın clear çağırıb, create board çağırılıb.
Seneye görəcəksiniz. Baxın, clear, create board və select. Deməli, human mənə lazım deyil. Okey, bunun əvəzinə mən bunu çağıra bilərəm. Doğrudur mu? Doğrudur. İndi bir dənə bir şey deyim. Kompüteri çağırmışam, sadəcə kompüter oynayır. Onu da mən ne edirəm? Kompüteri buradan silərəm. Bunun içərisinə də bunu əlavə eləyərəm. Ataram bunun içərisinə. Yəni bir növ artıq funksiya. Bayaqları mən buna görə silmişdim də. Şey, sizə bir şey göstərim. Normal şərtlər daxilində bu da işləməlidir. Baxaq. Siz Deyir, bunu belədiniz ki, mənə izah eləyəsiniz, yoxsa fikrinizi dəyişdiniz? Yo, fikrimi dəyişdim. Çünki istədim Aha. birinci ayıram, xırda-xırda elementlərə də normalda ayırmağım daha yaxşı olar. Amma məsələn nədir? Gördüm ki, böyük bir şey yoxdur orada. Yəni biz oyunu böyütsək gələcəkdə əgər, hə, okeydir. Eləmək olar. Amma hal-hazırda ona gərək yoxdur deyə fikrimi dəyişdim. Aydındır? Okey. Çünki çox istəmirəm böyüsün bu sistem. Tamam. Okey. Bəli, bəli. Tamam. Burada indi mən 3-ə vururam. Bu da gəldi bura vurdu. İndi Onu el eləyin ki, məsəl üçün, onda da deyəcək x-udur. Məndə də seçim düzdür. Gəlirəm, Bəli. işə vururam. X oyunçusudur. İndi baxın, kompüter. Oyunu kim udur? Kompüter. Düzdür. Bunu göstereyim. Bəli, bəli. Oyunu kompüter udur. Doğrudur. Amma əslində Bəli. kompüter udu. Kompüter oyun udmasına baxmayaraq demir kompüter oyun udu. Fikir verdin mi? Bəli. Aha. Niyə demədi sizsə? Çünkü ona uygun bir Bunu şey eləyən eləmedi. select box'dur. Baxın, select box bunu eləyir. Ha, oraya yazım Görən select elememişiz. box'un içində nədir bunu eləyən? Baxın, bu sətirlər. Bu Select. sətirlər, select box'un içində olan bu sətirlər bizim oyunu kimin sudu budmadığını deyir. Okey, onda mən bu sətirlər. Onda bir dənə de else if yazmalıyıq. Run computer Yetim. əlavə Bu eləməlidir. Sorry. sətirləri əlavə bir proqrama çıxartmalıyam. Əlavə bir funksiyaya çıxartmalıyam. Public. Void. Adı nə olsun? Yoxlamaq ne? Check. Checkboard koymuş. Düzdür. Check and game. Böyle bir Hı-hı. metodumuz yoktu ki. Yok. Xeyr. Düzdür. Bunun içerisinde kopyalayıp atırıq bura. Bunun içinde check and game'i çağırırıq. Burada check and game'i çağırırıq. Çünkü o mənə yukarıda da lazımdı. Tamam. Okey. İndi computers bu oyunçunun seçim elədiyi yerdə, düzdür mü? Bu oyunçunun seçim elədiyi yerdir. Bəs computerin seçim elədiyi yeri aradı. Baxın bura. Burada mənə deyir ki, check end game'i çağır. Görək nə baş verəcək. Nə baş verəcək? Gəldim. Ben stop elədim. Gör, computeri bir daha uddura bilsək onu süper olar. Bu əslində tamamen de. Nə dedi bu? Rekursiv olaraq başladı. Bir dəqiqə. Haradan başladı bu? Check. Bir dəqiqə. One player run multiplayer başladı. Run one player. One player işe düştü. Burada bir yerde bu dayanmalıydı, dayanmadı. Mən ona baxmalıyam. Ola bilsin ki neyse bypass elədi. Bence onu hayır düzelmişiz. Orada o şey var idi. Deməli Bakın o beyaz var idi checkboard. Check winner veyahut da ki orada computer eləməlisiniz. onu Yoxsa yox deməsin. karışan. Ya Yok ya. yok onu demem. If checkboard. Yok ama karışadı. Ben sabırlı olun diyeceğim. Create board elədi. Check game end elədi. Ya burada bu niyə doldurur mənə onu onu anlamağa çalışıram. Random index. Bu hansını çağırır? Bunu çağırır. Bu gəlib mənə select box'da dayanmalıdır. Select box buralarda bir yerdə məndən şey istəyir. Bu məni blok eləməlidir bir yerdə. Tamam, bu məni bir yerdə çək. Nə baş verir? Start. Startı çağırır təzədən. Bir. Nəsələdir? Ben buranın komenti aldım.
Bu gəlir check game end game əli. Check end game-də bu boardlara baxır. Yoxdur, yoxdur. Hə, starta gərək yoxdur ya artıq. Oy, bildim, bildim. Niyə? Burada check end game 2 dənə olmalıdır. Bildim. Buranı qaytarmalıyıq yerinə. Çünki kompüter oynayanda startı çağırmam lazım deyil. Kompüterlə oynayanda startı çağırmağım lazım. Kompüterlə oynayanda ilk ikisini çağırmağım kifayətdir. Aydındır? Deməli onda çıxartmaram əlavə metoda. Kompüterdə burada belə bir şey eləyərəm. Bunu bu formada yoxlayaram. Yox. Else halda start yox. Bu. Baxın. Else halda bu. İndi işləməlidir. Normal şərtlər daxilində indi işləməlidir. Deməli X-i seçib oyunçuya deyir ki, seç. Biri seçirəm. Sonra ikini seçirəm. Sonra deməli seçirəm 5-i deyir boşlama seçin. Ha. Burada bir dənə nüans var. Deməli kimsə udubmu oyunu? Yox, düzdür. Altını eleyin. X oyunçusu galip geldi. Mən X kimiydi? Kompüter. Ha, oyun bitti de. Bəli. Düz qaytardı. Ha, Bəli. X oyunçusu kompüterdi. Biri seçirəm. İkini seçirəm. Sonra seçirəm 9'u. X oyunçusu galip geldi. Ha, değiştir. Başa işte. Demek olar ki bitti. Aydın mı? İndi bir dənə siz qalib gəlin. Görüyor onda yazır. Tamam. Deməli X-i seçib düzdür. Seçirəm 5-i. Seçirəm 4-ü. Bağla diyelim. Seçirəm 2-ni.